Mənim. Mən üçün qadrlı, qadrdarlarım, əkəm gədamı, dost diyarlarım, ağzım xadisilə bir gətmək axşam. Kaçan da varımız bir adam axşam. Həm ağam təşvişdə araqı gitsin. Düşmanlar tərəfə hava saraqı gitsin. Yakınlarına, rəvnuylarında idarına nə etsin? Bizə kaçan da varımız adam axşam. Həm mən gəpim bir qurbərəmə muşab. Görənlərə vaxtab, işini taşab. Rahmet istməyən, heç kim mündətib yaşab. Bizə kaçan da varımız adam oxşab. Sonra sən məndən idiyən zor var. Çitkə... Kevap. Çitkə kevap bulmasa tünkiyə sorba. Nasoz mu, daça mı, ya səkiz torba. Sündətib də malalı adam oxşab. Yüksək iri verəmiz, hayattan alıp. Bunu elden ötüp, bunu da kalıp. Adam başına bir kürsünü alıp, hep bir demel alakı adama oksa. Krediten bir gün yapılıp kalar. Elinde pılınam tapılıp kalar. Ağzat hatınam kapılıp kalar. Hep bir demel alakı adama oksa. Liniye çıkmayın dur, demalsın demez. Sattırak mı, buğur mu? Bir gün stoppas. Əsiyin tapacaq pulun əmələ kıyamət olmaz. Bir gün demalar axı adama oxşab. Xudağa şükür, aslıqda qamağan mısku. Nilgir deyən adına amağan mısku. Ey, pul pul divənə, puldan bovağan mısku. Bir dəma. Bir dəma axı adama oxşab. Şirin haqqan bulsa oynanıp oturmam. Bir koment yazım, ençəni katırmam. Həmməs xəzilədir, yenə yürəkə qatdı batırmam. Bir layıq basalı bizərəm, adama oxşam.